Kimsiz? Kimlərdənsiz? 3-cü Tudorun nəslindən Lülün nəvəsi Edward, oğlum Richard, bu da arvadım Monika. Başa düşmədim. Kimlərdən olacaq? Mənim şovlardan. Diyalı, sənə lazım idi. Ümumiyyətlə bizim evə qızımız üçün müdirlər, cərrahlar, prokuror olacaq da gəlir. Amma mən qızımı verməmişim. Mənim üçün əsas puldur, insanlıqdır. Hə, inandıq da, inandıq. Məhəmməd, deyən oğlumuz magistr o tərəfdə dövlət içində işləyir, 3-4 dənə obyekti var. Təriflə basmalı. Balam deyir ki, mama səni heç yerə qoyub gedəsi deyirəm. Mamam, bacım, qardaşım, atam 2 otaqlı evimiz ilə mehriban yaşayası. Sizin elə qızınız da mənə gəlin yox, elə qız olasıdır, qız. Mənim oğlum Dastonlu oğlandır. Atasına çəkib. Başa düşdün? Yəni istəsə boş gedə bilər. Heç kim qabağında dura bilməz. Yəni sən qızı mənim oğluma verəsən. Mən sənin yerində olsam heç belə oğula qız vermərəm. Şimdi mən sizə bir dənə sual verəcəm. Onda biləcəm nə var, nə yox. Qızınızın Instagramda nə qədər follow var? Qızımızın Instagramda 300 min, TikTokda da 500 mindən çox izləyicisi var. Arvad dur getdik. Oğlunuz nə qədər maaş alır? Onun sənə dəxli yoxdur, özümüz bilərik. Deməli bacı, bizim heç uşaq evlənəsi deyildi, heç evlənmək fikrindən uzaq idi. Prosta indi sizin bu ifritə nə deyib, nə ağarıbsa, uşaq gəldi dedi ki, almalısınız o qızı. Oğlunuz içirmi, çəkirmi? Oğlum içir də, çəkir də, lazımı gələndə onu da eləyir. Yəni pulu var eləyir, kef eləyir. İndi soruşmaq ayıb olmasın. Ağsaqqalınız kimdir? Ağzımda deyirəm, oğlum 10 minə yaxın maaş alır. Lazım qədər sizin də ağsaqqalınız. Arada bir onu hələ atamla deyirəm. Dünən qızımız ayrı evdə qalmadı. Yaxşı deyən ayrı evdə qalmadı. Qaynana ilə qalmadı. Dünən. Oğlunuzun işi var. Yox, bekardır, sən zəng vurum gəlsin. Oğlunuzun evi var. Neçə saat lazımdır? Bəs maşın necə vardı? Hə, oğlumun evi maşını olsaydı da sənin qızını nə alır? Kayfını tutardı da. Oğlunuzun işi var. Sən onun başını bıraxıb, yəni televizyon pultanı səncan, o zarı verilişi başlayır ona baxaq. Az ərə gedirəm də, ərə gedirəm. Uy, sən Allah bağışlayın. Sən. Onda belədirsə, qızımız şirin çay gətirsin. Mən Instagramda canlı yayındayım. Gəlin özünüz götürün çayları. Ay, şüfənin qızını atmaya telə, verdilər bunlar qızı. Sağlıqla. Ay, sən öyle heç mən də inanmırdım. O bəğla şikalat almışdıq, onu atmayıbsınız ki. Arvadım çıxanda bir dənə şey söylədim, 20 manat vermişim ona. Onda belədirsə, qızımız şirin çay gətirsin. Quda, sən bunların başını bırax, mən olum bir dənə bu çeşkəyə bax. Bunu kimi etəliyə bilərik, 10 minə. Gözümüzə deyin, şirin çay gətirsin. O qız evdə yoxdur, bəyəxlər qalyana getdi padruqaları ilə. Xoş gəlmişsiniz. Bu, iraq olsun. Budur qızı, şaşıda belə deyildi, ona görə deyirəm. Bu, Məhəmməd, bu deyəsən bir yanı balalı yoxşuyur. Müəllim, başqa qızınız yoxdur. Çox sağ ol. Ümumiyyətlə bizim zamanımızda birinci qonağın qabağına çayı qoyardılar. Zamana dəyişibdir, 2020-ci ildir. Bunda belədirsə, bunlar da bir-birlərini sevirlər. Bizə də nə düşər? Qızı verək getdi.